Sağ olun əziz izləyicilər. Həqiqət ətlər tez toplusunda 165 nömrəli ulduzlu məsələnin izahını vermək istəyirəm. Deməli, misalda deyilir ki, A bərabərdir, M vurulsun 10 üstü mənfi 16, B bərabərdir, 2 16 vurulsun 10 üstü 23 standart şəkildə verilmiş ədədlərdir. M-in neçə natural qiymətində AB hasilinin tərtibi 8-ə bərabərdir. Və bizdən soruşur ki, M-in neçə natural qiymətində AB hasilinin tərtibi? Bizdən AB hasilinin tərtibi soruşulduğu üçün, deməli A və B ədədlərini ilk öncə bir-birinə vurmalıyıq. Yəni, A vurulsun B bərabərdir, M vurulsun 10 üstü mənfi 16, vurulsun 2 16, vurulsun 10 üstü 23 bərabərdir, 2 onda 6 M vurulsun 10 üstü 23, bilir ki, üslü qüvvətlər bir-birinə vurulduqda qüvvətlər bir-birinə toplanır. Burada mənfi işarə olduğuna görə 23 minus 16 şəklində yazacaq. Bərabər 2 onda 6 M 10 üstü 7 olacaq. Bizdən bax, AB hasilinin tərtibi 8 olmasını soruşur. Tərtib nədir? Birinci biz bunları bilməliyik. Yəni, tərtib bax budur. Hər hansı bir ədəd A ədədi verilib. A vurulsun 10 üstü M şəklində verilsin. Yəni, izahını verirəm. Şəklində verilsin. Bax, bu ədəd, bu da verilmiş, buradakı M tərtib, A ədədi isə 1 və 10 arasında yerləşən ixtiyari ədəd ola bilər. Və biz də görürük ki, 2, 16, M həqiqətən də 1 və 10 arasında yerləşir. Əgər ondan böyük olarsa, misal yazıram, 2, 16 vurulsun 4 olarsa, yəni M-in yerinə 4 qiymət qoyduq da, 2, 16 vurulsun 4 bərabərdir. 4 əcaq 1 yadda, 2 yadda, 10 tam 10-da 4 vurulsun, 10 üstü 7 şəklində olacaq. Bərabərdir. Bax, gördük ki, 10 tam 10-da 4 ondan böyük ədəd olduğu üçün bunu 1 tam 100-də 4 vurulsun, 10 üstü 8 şəklində yaza bilərik. Bunlar ikisi bir-birinə bərabərdir. Və bizdə məsələ bas, o tərtib 8 olma, bərabər olduğunu soruşur. Deməli, biz bu halda olan M-lərin sayını tapmalıyıq. M-in deməli 4 qiymətində. Soruşa bilərsiniz ki, axı M niyə 3 olmadı? Əgər biz M-ə 3 verərsək, 8, 6, 7, 10 da 8 vurulsun, 10 üstü 7 şəklində alınacaq ifadəmiz. Və 7, 10 da 8 1 ilə 10 arasında yerləşən ədəd olduğuna görə, yəni 1-dən böyük, 10-dan kiçik ədəd olduğuna görə tərtib 7-yə bərabər olaraq da qalacaq. Digər halda baxaq. Deməli, biz M-ə 3-dən böyük qiymətlər verməliyik. 2, 16 vurulsun 5 şəklində yaza bilərik. Bu halda olacaq, vurulsun 10 üstü 7-sində yazaq, bərabərdir. Deməli, 10 üstü 4 qeyd edelim ki, bunu ödədi. Yəni, tərtib 8-ə bərabər oldu. 3 ödəmədi, yəni bunu minus şəklində ifadə edək. 7 yazdıqda 0 yazaq, 3 yadda 10, 13 vurulsun, 10 üstü 7. Deməli, ondan böyük oldu 13. Ona görə də 1, 1 tam 10-da 3 vurulsun, 10 üstü 8 şəklində yaza bilərik. Deməli, 5 də ödədi. 2, M-in 2 qiymətində hal-hazırda ödədi. Davam edirik. 2, 10-da 6 vurulsun, 6 vurulsun, 10 üstü 7 bərabərdir. 6 yazaq, 3 yadda 15 tam 10-da 6 vurulsun, 10 üstü 7 bərabərdir. 15, ondan böyük olduğu üçün 1 tam 10-da 5, 1 tam 156 vurulsun, 10 üstü 8 şəklində yaza bilərik. Ödədi. Tərtib 8-ə bərabər oldu. 2 tam 10-da 6 vurulsun, 7 vurulsun, 10 üstü 7 bərabərdir. 2 yazaq 4 yadda, 18 tam 10-dakı vurulsun, 10 üstü 7 bərabərdir. 18 tam 10-dakı ondan böyük olduğu üçün 1 tam 180-ci vurulsun, 10 üstü 8. Tərtib 8-ə bərabər oldu. Ödədi. 2 tam 10-da 6 vurulsun, 8 vurulsun, 10 üstü 7 bərabərdir. 8 yazaq 4 yadda, 20 tam 10-da 8 ondan böyük olduğu üçün 2 tam 8 vurulsun, 10 üstü 8 şəklində yaza bilərik. Və deməli, M-in 8 qiymətdə ödədi və ən nəhayətində 2 tam 16 vurulsun, 9 vurulsun, 10 üstü 8 bərabərdir.
4 əzaq 5 yadda 23 tam onda 4 vurulsun 10 üstü 7 bərabər 23 tam onda 4 ondan böyük ədəd olduğu üçün 2 tam 134 vurulsun 10 üstü 8 şəklində bu ifadəni yaza bilərik. Deməli tərtib 8-ə bərabər oldu və M-in 9 qiymətdə ödədi. Deməli ödəyən qiymətlərin sayı 1, 2, 3, 4, 5, 6. M-in 6 qiymətində, yəni M-in 6 sayda qiymətində, yəni 6 natural qiymətində AB hasilinin tərtibi 8-ə bərabər oldu. Videoyu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın.